Bizdən sonraki nəsillər artıq internetə mobil telefon vasitəsilə gəliblər. Xüsusən Gen Z və sonraki nəsillər. Məsələn, onlar internet deyəndə onların ağlına smartfon gəlir və orada applər gəlir. Məsələn, Instagram, məsələn, Facebook və yaxud TikTok və yaxud nəsə. Bloqinq anlayışı biz bilirik ki, uzun bir müddət, bəlkə də uzun bir müddət olmasa da müəyyən bir müddət Azərbaycanın gündəmində olub. Siyasi bloqerlərlə, iqtisadi bloqerlərlə, ictimai siyasi mövzuda. Gündəmdədir elə, amma biraz başqa mənada, amma gündəmdədir hələ də. Hə, və siz də əslində müəyyən bir müddət bununla məşğul olmusunuz və ona görə bilmək istəyərdim ki, Azərbaycanda bloqinq necə yaranmışdı və onun inkişafı necə davam elədi? Vallah belə deyim, indi bloqçuluqdan danışmaq, yəni bloqinqdən danışmaq nə dərəcədə belə məqsədə uyğundur bilmirəm, çünki belə deyim də, artıq ölmüş bir mediumdur da əslində nə mənada. Yəni hal-hazırda düzdür bloqer sözü işlədilir, amma hansı mənada işlədilir? Baxsaz YouTube-da canlı açan və yaxud Instagram-da belə deyək, paylaşımlar edən və ondan məsələn pul qazanan, yaxud nə bilim Facebook-da yazanlardan. Yəni bloqer sözü ümumiyyətlə bu bloqçuluğun ilk orijinal variantda necə yaranmışdı? Bu bloq weblog sözündəndir də, yəni internet gündəliyi. O vaxtı bilirsiniz, yəni internetin sürəti çox da güclü deyildi. Xüsusən də məsələn ilk başlanğıcda. Yəni internetin əsas mediumu mətn idi. Yəni yazılı mətn. Ona görə də məsələn insanlar başlayırdı gündəliyini məsələn internetdə yazmağa. O internetdə yazırdı və oradan yavaş-yavaş başlayırdı siyasi, ictimai, sosial, iqtisadi, mədəni mövzulara toxunmağa. Nəticədə məsələn belə bir bloq janrı yarandı. Amma belə deyək də texnologiya inkişaf eləyir. İndi bu dəqiqə nə baş verib? İnternetin bu dəqiqə əsas mediumu mətn deyil, videodur. Hal-hazırda yəni baxsaq, məsələn mən sizə nümunə, yəni bir misal çəkim. Fikir verin, bu gün bütün əsas sosial şəbəkələr daha çox nəyə üstünlük verir, daha çox hansı formata keçir? Video formatına. Yəni Facebook yarananda onun video xidməti yox idi. İndi amma Facebookda əsas nədir? Videodur. Instagram şəkil saytı kimi yaranmışdı. İndi nə olub? İndi hamı orada video paylaşır. TikTok ümumiyyətlə ilk başlanğıcdan, sıfırdan, yəni qurulandan video, yəni sosial şəbəkəsidir video üçün. İndi məsələn indi bloqerlər daha çox video işi ilə məşğuldurlar və yaxud Instagramda, sosial şəbəkələrdə paylaşımlar eləyirlər. Amma bir 10 il qabaq təxminən, həm 15 il qabaq, yəni bloqçuluq yarananda daha çox belə fikirləşirik, biraz formal düşünülürdü də. Yəni sənin bir bloqun var, o bloqda deməli yazı yazırsan, ayrıca onun linki var. Hətta belə deyək ki, bizim hökumətə yaxın adamlar hayküy salırdılar ki, filan kəs bloqer deyil, çünki onun bloqu yoxdur. İndi artıq bu suallar özü şey olub, nə deyirlər ona? Elə irrelevant, yəni uyğunsuz. Yəni heç kəs demir ki, filan kəs bloqer deyil, çünki bloqu yoxdur. Hamı sosial şəbəkədə canlı yayım açır filan. O baxımdan belə yıxsam dediklərimi sonda bloqçuluq, yəni bir ayrıca bir janr kimi var idi ya. Biz mətn paylaşırdıq, məsələn, mətn yazırdıq öz saytımızda. Belə gündəlik hadisələrlə bağlı şərh verirdik. O bir medium kimi artıq belə deyim, ölü bir mediumdur. O mənada ki, internetin ümumiyyətlə alqoritmi elə dəyişib ki, məsələn, belə bir şey deyim də, sosial şəbəkələr maraqlı deyirlər ki, sosial şəbəkə istifadəçisi oradan hansısa bir linki tıklayıb başqa bir yerə getsin. Ona görə hər şey eləyir ki, sən məsələn Facebookdasansa, Facebookun içində qalasan, TikTokdasansa, TikTokun içində qalasan. O baxımdan belə deyim, link paylaşmaq olmur deyə. Ona görə heç kəs öz məzmununu kənarda yaradıb, sonra onu sosial şəbəkəyə gətirməkdə maraqlı deyil.
ümumiyyətlə bir peşəkar tövsiyə kimi də hal-hazırda bunu deyirlər. Həm jurnalistlərə, həm blogerlərə, ümumiyyətlə mediaya ki, düzdür, sizin saytınız var, tutaq ki. Amma sizin sosial şəbəkədə məzmununuz orijinal olmalıdır. Yəni əgər Facebookdursa, Facebookun özündə məzmun yaratmalısınız. Yəni nə bilim bir xəbər varsa, nəsə bir xəbər baş verib, o xəbəri sən paylaşırsan, tutaq ki, öz saytında bir yazı yazdın, bir media orqanı olaraq. Amma sən Facebookda onu linkini paylaşmaq belə deyim, mənasız yoludur. Sən o xəbəri Facebookun özündə optimallaşdırmalısan. Facebookun ehtimal etdiyin alqoritminə uyğun şəkildə orijinal məzmun yaradıb paylaşmalısan. Eyni şeyi də məsələn TikTokda eləməlisən, eyni şeyi məsələn Instagramda eləməlisən. Yəni sənin məzmunun bütün platformalara uyğun optimallaşdırılmalıdır, uyğunlaşdırılmalıdır. O baxımdan məsələn belə bir yəni indiki şəraitdə bloqçuluq artıq nə bilim yəni məncə artıq yəni klassik mənada bloqçuluq o artıq bir növ keçmişin bir fenomenidir. Siz bayaq dediniz ki, indi artıq hər kəs canlı yayım aça bilər, hər kəs özünə qonaq tapıb. İnternet olan hər kəs. İnternet olan hər kəs özünə qonaq tapıb ona müsahib edə bilər və müsahibə ala bilər. Elə bu mövzuya belə haşiyə çıxaq ki, artıq yeni media yarananda, bizim o yeni media adlandırdığımız məfhum bizim həyatımıza daxil olanda bir çox insanlar bundan çox ümidli idilər. Həm ona görə ki, vətəndaş jurnalistikasına bir ümid yaranmışdı, söz azadlığı barəsində insanların çox böyük ümidləri var idi və s. və axır. Yəni bu insanlara düşünürdülər ki, çox böyük bir imkan yaradacaq hər şey üçün. Amma indi görürük ki, yeni medianın biraz daha inkişafı ilə bu azadlıqdan və bu belə deyək böyük imkanlardan başqa cür istifadə, pis, neqativ tərəfdən istifadə edənlər olur. Fake news çıxır məsələn. Yəni bir çox problemlər olur müxtəlif sahələrdə. Məsələn bu pandemiya dövründə də həmin biz şeyləri müşahidə etdik ki, sosial media üzərindən bir çox konspirasiya teoriyaları falan yarandı. Amma sualım bu deyil. Sualım budur ki, bəs sizcə illər keçəndən sonra hələ də yeni media bir ümid bəxş eləyirmi insanlara ki, doğrudan bu çox yaxşı bir imkandır? İndi mən sizə bir maraqlı bir şey deyim. Yeni media sözü bilirsiniz nə vaxt yaradılıb? 80-ci illərdə. 80-lərin terminidir. Yəni 80-lərdə bu çıxan yeni elektron media və s. rəqəmsal media daha deyək də. Rəqəmsal mediaya yeni media deməyə başlayıblar 80-lərdə. Deməli 80-ci ildən sonra bu söz işlənir. Neçə il keçib üstündən? O 40 ildir bu yeni media sözü işlənir, hələ də köhnəlmir. Və bu 40 il ərzində baxsaz ki, məsələn virtual reallıq təkcə bir dənə komponenti seçin onun içindən virtual reallıq görəcəksiniz ki, bu 40 ildə necə fərqli yanaşmalar, bir-birinə zidd yanaşmalar gedir. Məsələn 80-ci illərdə, 80-90-cı illərdə virtual reallıq belə bir növü belə ən son dəbi idi. Hamı ondan danışırdı. Deməli belə deyək də 80-90-larda hamı deyirdi ki, dünya ona doğru gedir. Sonra 2000-ci ildən 2000-lərdə yəni birdən-birə ümumiyyətlə bu söz itdi. Yəni şeydən itdi, lüğətdən itdi. Yəni siz interneti açıb bir nə bilim neçə səhifə o yan bu yana baxsaydınız bu söz yox idi. Sonra birdən-birə o Oculus eynəkləri çıxdı. Neçənci il idi? 12 idi, neçə idi? O Oculus eynəkləri çıxanda yenə birdən başladılar o virtual reallıq və yenə də optimist tonlarda düzdür, əvvəlki kimi 80-90-lar kimi artıq nə bilim virtual reallıq gəlir, urra, əla mənasında yox, yeni bir şey kimi ehtiyatlı. Bir də gəldi bu axırda bu Meta, Facebookun Meta söhbəti idi. Mən baxıram ki, artıq ciddi tənqidlə yanaşırlar bu söhbətə. Yəni əgər 5 dənə tutaq ki, tərifli məqalə varsa, onun yanında 4 dənə də kəskin tənqidi məqalə gedir. Yəni bu ekspert icmasında. Yəni bəziləri bu mümkünsüzdür, bəziləri bu ziyandır, bəziləri bu təhlükəlidir. Yəni o baxımdan təkcə bu virtual reallıq məsələsidir də. Bir də məsələn biz ümumiyyətlə yeni mediaya baxanda burada iki məsələ var. Bir, işin siyasi tərəfi. Həqiqətən də internet yarananda və yeni media yarananda hər kəs deyirdi ki, bu azadlıq gətirəcək. Yəni ənənəvi mediada təkcə özdə belə deyək də qeyri-demokratik ölkələrin belə yoxdur. Demokratik ölkələrin özündə də. Yəni ənənəvi mediadakı necə belə deyək
bir inhisar vardı. İndi amma artıq hər kəs öz istədiyini yaza bilər. Xüsusən də o ölkələrdəki azadlıq yoxdur. Orada insanlar bu internetdən istifadə edib özlərini ifadə edəcəklər. Bir-iki nəfər var idi ki, deyirdi ki, yox, bu əslində elə olmayacaq. Onlar da hamı deyirdi ki, siz nə danışırsınız? İş elə gətirirdi ki, məlum oldu ki, internetdən ən yaxşı kim istifadə edir bu dəqiqə? Yeni mediadan ən yaxşı kim istifadə edir? Çin. Yəni Çin və digər avtoritar ölkələr. Məlum oldu ki, nə bilim, yəni Rusiyanın özü, məsələn, fake news faktiki olaraq belə deyək də Rus internet belə deyək, biznesinin mi deyim, yəni siyasətinin mi deyim, məhsuludur. Siyasi baxımdan düzdür. Belə deyək, internetin azadlıq gətirəcəyi tezisi özünü doğrultmadı. Amma qərb ölkələrində deyə bilərəm ki, doğrultdu. Nə mənada? Yəni belə deyək, qərb ölkələrində bu medianı daha da belə deyək, pluralizmə doğru irəli çəkdi. O mənada ki, tutaq ki, əvvəllər bir neçə böyük qəzet var idi və bu böyük qəzetin mövqeyi idi. İndi amma sıfırdan yığılmış, məsələn, ayrı-ayrı belə yeni saytlar atıldı ortaya. Məsələn, Politico saytı var idi. O sayt çıxandan sonra artıq Washington Post məsələn başladı belə daha belə müasirliyə can atmağa və s. Yəni qərb ölkələrində, demokratik o qərb ölkələrində yeni media kifayət qədər medianı daha da pluralist elədi. Yeni səslərə gəlir, yeni səslər, yeni filan. O baxımdan biraz iki başlıdır. Yəni tam da deyə bilmərik. Mənim demək istədiyim başqa bir şey var ki, əslində yeni media işləri çox çətinləşdirdi. Şey mənasında, başqa mənada, texniki mənada. Bax, siz jurnalistsiniz də, belə peşəcə. Məsələn, siz 30 il qabaq universiteti qurtarsaydınız, biləcəydiniz ki, bir sayt var, ya bir televiziya var, bir radio var. Siz ora işə gedəcəksiniz. Sizə bir normal, yaxşı bir maaş verəcəklər. Siz nə bilim, saat 8-dənmi, 9-danmı gəlirsiniz işə, işinizi görürsünüz. Axşam saat 6-da, 7-də gedirsiniz evə. Mətni yazdınız, reportajı hazırladınız, verdiniz. Qalanı sizlik deyil. Bunu qəzetə qoyacaq redaktor, çapa verəcəklər, satışa çıxacaq. Satış sizlik deyil. Siz maaşınızı alırsınız. Televiziya, haçan efirə gedəcəyim, setkanı siz düzəltmirsiniz də. İndi elə deyil. İndi həm də məsələn o vaxtı nə bilim 5 qəzet var idi, 3 qəzet var idi, nə bilim 3 televiziya var idi, 5 televiziya var idi. Yəni insanlar məsələn evə gəlirdilər. Məsələn Azərbaycanda 2 televiziya var idi də 90-lara kimi. Bir mərkəzi televiziya, Moskva, bir də Bakı televiziyası. Yəni insan hara baxsa bu ikisinə baxmalı idi. Başqa yəni seçim yox idi. İndi amma jurnalistin işi dəhşət çətinləşib. Ona görə ki, jurnalist artıq köhnə jurnalistlərə materialı hazırlayırdılar, dedilər ki, mənim işim bitdi. İndinin jurnalisti materialın hazırlanmasından yayımına kimi hər şey nəzərə almalıdır. Yəni əvvəl auditoriya oradaydı da, yəni auditoriya özü sizə gəlirdi. İndi amma auditoriyanın dalıyca qaçmaq lazımdır. Ona görə ki, o qədər material var internetdə. Yəni jurnalist həvəskarlarla rəqabət aparır. Məsələn, nə bilim, adi bir insandır, görürsən biraz maraqlı danışır, Instagramda böyük bir kütlə yığıb. Sıradan bir insan. Artıq jurnalist özü, yəni redaktor da yox ha, jurnalist özü başlayır yayımla məşğul olmalıdır. Yayım deyənə distribusiya, yəni öz hazırladığı materialı elə hazırlamalıdır ki, bu həm sosial şəbəkələrin alqoritmlərinə zidd olmasın. Çünki sənin auditoriyan sosial şəbəkələrdədir. Heç kəs sənin saytını nə bilim filan.com yazıb girmir. Sosial şəbəkələrin alqoritminə uyğun olmalıdır. Nə bilim WhatsApp-a, Telegrama, Instagrama, TikToka 100 yerə fikri yayılan bir insanın diqqəti üçün mübarizə aparıb onun diqqətindən bir 10 saniyə qoparda bilməlidir. Nə etməlidir ki, sən jurnalist ya bloger ya kimsə onun diqqətindən bir 10 saniyə qopartsın. Sizə verirsiniz, yəni hələ də indiyə qədər böyük yazılar yazanlar var. Mən də onların içində belə yazıram uzun-uzun yazır. Elə mən də onların içindəyim. Yazıram. Sonra özüm fikirləşirəm ki,
cəmaət məsələn telefonu açır, WhatsApp, Telegram, nə filan, Instagram onları qoyub, orada maraqlı kimsə gülməli söhbətləri filan qoyub, sən bu boyda yazılı oxuyandır. Yəni o baxımdan hətta bir söz də çıxıb onunla bağlı diqqət iqtisadiyyatı, attention economy, hətta bir dənə maraqlı kitab var, Attention Merchants, Tim Wu yazıb, məşhur o internetin nəzəriyyəçilərindən biri. Artıq belə deyək, internet bir diqqət iqtisadiyyatı olub. Yəni auditoriya əvvəl, hazır auditoriya var idi. O auditoriyanın informasiya az idi və informasiya çıxışı da az idi və sən məcbur gedib, onlar məcbur gəlib səni qulaq asırdılar. Sən nə danışsan da, yəni ki, nə bilim, televizorda başqa kanal yoxdur. İndi amma jurnalist auditoriyanın dalınca qaçmalıdır, bloger auditoriyanın dalınca qaçmalıdır. Yəni hətta belə deyək də nəsə eləməlidir ki, onu heç olmasa oradan 2-3 adam da götürsə qənimət olsun. O baxımdan dediyim odur ki, yeni media əslində işləri asanlaşdırmalı idi. Texniki baxımdan yeni media işləri çox çətinləşdirib. Çox çətinləşdirib jurnalist üçün. İşi artırıb və yəni yazmaqdan başqa da yayımla məşğul olmalısan, iş artıb. Amma eyni zamanda da maaş aşağı düşüb. Nə mənada maaş aşağı düşüb? Bu internet həm də köhnə biznes modelini dağıdıb. Yəni əvvəl kimi qəzet, reklam, baxış və s. pul qazanmaq çətindir. Gərək min cür kreativ yol tapasan ki, pul qazanasan. Nə qədər bankrot oldu mətbuat orqanı və yaxud da balacalaşdırdı öz əməliyyatlarını. Bəlkə biz jurnalist vərdişlərinə toxundunuz. Bəlkə elə bunun üzərindən davam edək ki, biz ənənəvi jurnalistlərlə yeni jurnalistlər, vətəndaş jurnalistikasına məşğul olanlar, sizin dediyiniz kimi həvəskar insanlar, sosial media fenomenləri və ümumiyyətlə influencerləri hazırda bir çox yeni məfhumlar, terminlər və s. yaradırlar. Bəs ənənəvi jurnalistlərin ya da ki, ənənəvi media insanlarının bu gün yeni mediada davranışları necə dəyişir? Deməli, elə bu günlərdə bir dənə maraqlı məqalə oxudum onunla bağlı. Deməli, bir yeni anlayış çıxardıblar, modul jurnalistikası. Deməli, İtaliyada deyəsən, İtaliyada bir sayt görüb ki, uzun məqalələr oxumur. Bu süni intellekti qoşub sayta və tapıb ki, məsələn, yazının bu tərəfi oxucuların xoşuna gəlir, bu tərəfi xoşuna gəlmir. Nəyək? Süni intellekt deyir ki, belə yazmaq olmaz. Çünki oxucu bunu oxumur, ona maraqsızdır. Deməli, artıq məqalədə bunları yazmaq olmaz. Belə şeylər yazmayın. Və redaksiyada jurnalistlərə konkret deyirlər ki, məsələn, belə yazma. Çünki süni intellektin hesablamasına görə bu oxucuya maraqsızdır. Və yazını da strukturlaşdırmağa başlayırlar ki, məsələn, tutaq ki, az qala hər abzas özü-özlüyündə bir bitkin bir mətn olsun. Çünki belə çevirəndə oxucu saytı və yaxud nə isə orada məsələn 3 cümlə oxusa belə bitkin bir şey oxusun. Yəni belə deyək də sizin sualınızın konkret bir cavabı yoxdur. Nə mənada konkret bir cavabı yoxdur? Çünki biz auditoriyanı bilmirik. Daha bilirik auditoriyanı. Yəni statistika var, araşdırmalar var, keyfiyyət araşdırmaları filan. Sadəcə məsələn mən baxıram bir araşdırma belə şey yazır, başqası belə şey yazır. Biz nə demək istəyirəm indi burada? Jurnalist eksperiment eləməlidir davamlı olaraq. Yeni formatları yoxlamalıdır. O, yəni fəaliyyət göstərdiyi platformanın ehtimal olunan alqoritmlərinin verdiyi imkanlardan istifadə edib yeni bir məhsul yaratmalıdır. Necə demək olar? Məsələn, kartlar var. Ruslarda bu çox geniş yayılıb. Məsələn, Instagramda paylaşırlar və yaxud qısa mətnlər, xəritələrin istifadəsi, data jurnalistikası, sonra yəni həm formatda yenilik olmalıdır, həm belə deyək, məzmunda. Məsələn nədir? Jurnalistin biliklər, yəni bacarıqlar toplusu genişlənir. Məsələn, əvvəl jurnalistlər var idi, ancaq mətn yazırdı.
fotojurnalistlər var idi ayrıca, video jurnalistlər var idi. İndi mən belə başa düşürəm ki, yaxşı jurnalist, yaxşı yox, belə hətta belə deyək, ortalama bir jurnalist, yəni nə etməlidir? O həm yaxşı video çəkməlidir, həm yaxşı foto çəkməlidir, həm yaxşı yazı yaza bilməlidir, həm sosial şəbəkələrdə baş çıxarda bilməlidir. Yəni bir növ çox tərəfli olmalıdır. Və auditoriyasında həmişə öyrənməlidir. O mənada ki, belə deyim də, dediyim kimi, əvvəl auditoriya hazır idi. İndi amma auditoriyanın dalınca qaçmaq lazımdır. Auditoriyanın xüsusiyyətindən çox şey asılıdır. Məsələn, bugün internet auditoriyasına biz baxanda nə görürük? Ümumiyyətlə, gəlin əvvəldən özümüzdən danışaq, bizim nəsildən. Bizim nəsil internetin ilk nəsli idi də, belə deyək. Yəni, nə mənada? İnternet yarananda, məsələn, Azərbaycanda internetə ilk qoşulanlar bizim nəsil idi. Bu necə oldu? Yəni, internet Azərbaycanda əlçatan olanda, ora kimlər ilk dəfə girirdi? İlk öncə böyük şəhərlərdə yaşayan insanlar. Çünki niyə? İnfrastruktura yaxın olmalıdılar ki, internetə çıxışları olsun. Yəni, telefon xətləri və s. və s. Sonra bu insanların müəyyən bir gəlir səviyyəsi olmalıdır ki, onlar o internetin haqqını ödəyə bilsinlər. Çünki internet bahaydı. İndi kimi çox da, indi də düzdür, o qədər də ucuz deyil, amma onda ümumiyyətlə bahaydı. Deməli, böyük şəhərlərdə yaşayan, müəyyən bir gəlir səviyyəsi olan və üstəgəldə müəyyən bir savad səviyyəsi olan, ortadan biraz yuxarı. Çünki bu yeni texnologiyadır. Kompüterdir, klaviaturası, nəyi, orada proqramlar cürbəcür, nə bilim, Microsoft Word, zat filan. Yəni bu kompüteri ən azı bu yeni texnologiyaya adaptə ola bilən insanlar. Və bizim nəsil, yəni ki biz ki bu internetə ilk gələn nəsilik, bizim internet anlayışımız fərqli idi. Biz internet deyiləndə nəzərdə tuturuq? Kompüteri açırıq, brauzeri açırıq, və o brauzerdə ünvanı yazıb giririk sayta. Bir qayda olaraq bizim nəsil hələ də internetə belə baxır. Yəni, belə araşdırsanız bir 30-40 yaşda olan adamları görərsiniz ki, bəziləri WhatsApp-ı da hətta kompüterdən istifadə edir. Yəni, telefondan yox, kompüterdən WhatsApp-ı istifadə edir. Yəni, bizim üçün internet buydu. Kompüteri açırıq, brauzerdən giririk ora, saytın ünvanını yığırıq, girib oxuyuruq, baxırıq, videoya baxırıq və s. və s. Sonra nə oldu? Sonra smartfonlar çıxdı. Smartfonlar çıxanda, yəni smartfonlar çıxandan başqa bir də daha ucuz smartfonlar çıxdı. Çin buraxdı, sonra bu kapitalizmdir də, yəni banklar istehlak krediti ilə verdi ki, ucuz smartfon ala biləsən, ya xaricdən məsələn, tutaq ki, hansısa tarifə abunə olanda sənə də üstünə telefon verirdilər, məsələn, smartfon. Smartfonlar çıxdı və bu smartfonları heç kəs gözləmirdi. Nəyə görə? Baxın, bütün olsun, məsələn, sosial şəbəkələr, Facebook olsun, Twitter olsun və s. olsun, onlar təcili sürətdə başladılar öz saytlarını mobil sistemə keçirtməyə. Onlar hamısı ilk öncə kompüter üçün yaranmışdı. Smartfonlar çıxandan sonra bir mobil ekosistem yarandı. Bu mobil ekosistem, yəni hər şey mobildədir. Bizim və bizdən sonraki nəsillər artıq internetə mobil telefon vasitəsilə gəliblər. Xüsusən Gen Z və sonraki nəsillər. Məsələn, onlar internet deyəndə onların ağlına smartfon gəlir və orada applər gəlir. Məsələn, Instagram, məsələn, Facebook və yaxud TikTok və yaxud nəsə. Və onlar artıq elə insanlar var ki, onlar üçün məsələn internet Instagramdır. Mənim üçün Instagram internetin bir hissəsidir. Amma indiki bəzən yeni nəsil olan insanlar üçün məsələn Facebook internetdir. Xüsusən də məsələn bu ancaq smartfondan istifadə edən insanlar var. İndi bu yaxınlarda təzə statistika çıxdı Azərbaycanla bağlı, hələ tanış ola bilməmişəm. Köhnə statistikadan
keçən il çıxan statistika yadıma gəlir ki, Facebooka Azərbaycanda giriş, yəni Facebook istifadəçilərinin səhvimsə 98%-i ancaq mobildən girir. Yəni 98% Facebook istifadəçisi mobil internet vasitəsilə, yəni smartfondan Facebooka baxır. 2%, 3% kompüterdən də baxır. Yəni bu nə deməkdir? O deməkdir ki, yəni insanlar artıq belə deyək də kompüterlə köhnəlib. Kompüterdən indi ancaq iş üçün istifadə edirlər və s. Bu mobil ekosistem indi yaranıb. Bu mobil ekosistem insanların internet anlayışını dəyişib. Və bu insanların internet anlayışı deyəndə mən təkcə cavan nəsli, daha gənc nəsil demirəm. Daha yaşlı nəsil hansı ki kompüterdən daxil olmurdu. 60 yaş, 50 yaş, nə bilim 70 yaş üstü. Onlar da gəlir axı internetə. Onlar üçün də məsələn internet YouTube-dur. Məsələn siz baxsaz yaşlı, məsələn xüsusilə evdar qadınlar soruşsaz, onlar nəsə lazım olanda Google əvəzinə YouTube-da yazırlar, axtarışa verirlər. Hə, o baxımdan auditoriya çox dəyişib. Dediyim kimi auditoriyanın xüsusiyyətlərini danışarıq istəsəz. Auditoriyada çox ciddi dəyişikliklər baş verib çünki və bu da jurnalistin işinə təsir edir. Çox sağ olun bu gün bizim qonağımız olduğunuz üçün Əli bəy. Sağ olun, çox sağ olun. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.